əksəriyyətə məlumdur. Əhl-i Beyt əleyhimussalamın səsi ilə, sözləri ilə məth edən Mühəmməd Baqir Mənsuri ilə ədəbilli məddah 36 yaşında da dünyasını dəyişmiş məhsilə axşamları İmam Mühəmməd Təqi əleyhissalamın Şəhadət məclisində, rövzə məclisində ürəyi tutularaq bir neçə il bundan öncə ürək əməliyyatı keçirmişdi və başında da xərçəng xəstəliyi illər idi, bəlli idi. Allah rəhmət eləsin, ruhunu şad eləsin. Hüseyn ağadı gördüm, nəmən yerindən durdu ayağa. Ay Allah, mən Peyğəmbərin qızıyam, incimişəm. Yorulmuşam, darıxmışam, vırılmışam. Dünyasını dəyişmiş, innalillah və